salamlarımız. Yenə də həmişə olduğu kimi yaz qabağıdır və X-Lady-yə yeni yaz kolleksiyası gəlib bahar. Çox gözəl bir-birindən fərqli plaşlarımız gəlir. Belə bir plaş. İndiki sezona aid. Sezon uyğun. Çox gözəl, çox qəşəm. Bu gözəl şalvarla, qara şalvarla. Şalvarla çox qəşəm qalar. Sən məndən ayrılanda dərdimi bilən olmaz, göz yaşım silən olmaz, can sənsiz qərar tutmaz. Sən məndən ayrılanda xəstəyəm, dərmanım sən. Bax, bu çox gözəl bir modeldir. Bir də xanımların nəzərinə çatdırım ki, bu plaşlardan hər rəng var. Xəyalım gəzər gəlinən, sən məndən ayrılanda biz hər çəkərəm nələr. Yeni gələn plaşlarımızdan da biri budur. Göstərmək istəyirəm ki... Əziz tamaşaçılar, mən bayaqdan buranı ələfələ eləmişəm. Hamısını geyindim. Bahar, X-Lady Geyim Mərkəzinin, yəni sən də daimi müştərisisən, ona görə bilirsən. Burada bir xanım əgər toya məclisə tələsirsə, rahatlıqla, belə anlaşıqlıqla deyirik ki, gəlib, laf belə təfədən durnağa qədər deyilər, geyinə bilər. Bəli, bəli. Ayaqqabı, çanta, ziyafət paltarı, istər gündəlik paltar, ona uyğun ayaqqabı, çanta seçib rahat buradan çıxa bilər. Dərd yağar dərdin üstə, küsür səndən üstə, sən məndən bir can istə, yar səndən ayrılanda, xəstəyəm, dərmanım sən, önlə bəhdindən dönsən. Yeni gələn ayaqqabılarımızdan da bilin görsə də, Swarovski daşlarla bəzədilmiş. Və bunun öz çantası? Əsl səhnədə olan xanımlar üçün daha əlverişli olar. Bu daha çox xoşuma gəldi. Bilmirəm nədən. Deməli, poçkası da var burada. Bu da ayaqqabısı. Ümumiyyətlə, xanımlar ayaqqabı ilə çantanı dəst geyinəndə daha gözəl görünür. Bəli. Həm gündəlik paltarlarla, həm klasik, həm kostyumlarla xanımlarımız rahatlıqla istifadə edə bilərlər. Dərdim üstə, küsür səndən üstə, sən məndən sevgi istə, yar səndən ayrılandı. Belə bir mantomuz da var. Siz geyindiniz. Ümumiyyə xanım, bayaqlar, mən bunu geyindim. Valla, o qədər gözəldir biri-birindən, hər birisi. Valla, bu modeli çox sevdim, bilmirəm niyə. Və bu modeli bir də orada qara gördük onu. Dəli şeytan deyir ki, bunların ikisini də birdən al. İndi ikisini yox, beşini birdən almaq istəyirəm. Sən məndən ayrılanda, biz həm çəkərəm nələr, yar məndən ayrılanda, dərdim də mənə gül. Çox gözəl rəngəri ziyafət paltarları da var. Çox gözəldir, hətta bunların çiyinlərinə fikir verin. Təmiz maldır. Təmiz mal oldu. Yəni, əsas odur ki, insanın bədəninə, bax, paltar geyinirik, istəyirik ki, rahat özümüzü hiss edirik. Bax, fikir vermişəm, hamısı elədir. Mən nə qədər paltar geyindim, bədənimə rahat oturdu. Mənə günlər, yar səndən ayrılanlar, bir sən çəkərənlər, yar məndən ayrılanlar. Dərdim də mənə günlər, yar səndən ayrılanlar, bir sən çəkərəm nələr, yar məndən ayrılanlar. Dərdim də mənə günlər, yar səndən ayrılanda, bir sən çəkərəm nələr, yar məndən ayrılanda, dərdim də mənə günlər, yar səndən ayrılanda. Ünvanı da xanımların nəzərinə çatdıraq, Qara-Qarayev prospekti 65, Neftçilər metrosunun yanı. Gəlsinlər yaza gözəl geyimlərlə, rəngarəng geyimlərlə daha da gözəl görünsünlər. Gəlsinlər, görsünlər, geysinlər. Mənə günlər, yar səndən ayrılanda.